Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hamas'ın İsrail'e karşı geniş miqyaslı hücumları neticesinde ölenlerin sayı artıb. İsrail arazisine atılan 3000'den çok raket, 300 nəfərin ölümüne, 1500 yerli sakinin xəsarət almasına səbəb olub. Öz növbəsində İsrail'in baş naziri Benjamin Netanyahu mühasirədə olan Gəzza zolağının sakinlərini bölgəni tərk etməyə çağırıb və Həmasın mövcud olduğu bütün əraziləri xarabalığa çevirəcəklərini bildirib. Netanyahu Gəzza zolağından hücuma cavab olaraq dəmir qılıncılar əməliyyatının birinci mərhələsinin başa çatdığını və terrorçuların əksəriyyətinin məhv edildiyini açıqlayıb.